göre işlenmiş paltaralar, işlenmiş paltaralar. Her birinizi salamlayıram. Teşekkür ederim ki mene destek vermek için bugün siz buradasınız. Mən bu aksiyanı keçirməkdə məqsədim Azərbaycan səhiyyəsini bərbat hala salan Oktay Şirəliyevə bir mesaj vermək istəyirəm. Hətta Oktay Şirəliyevlə bərabər Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə müraciət edirəm və ona bir mesaj göndərmək istəyirəm ki, yəni onun təyin etdiyi Oktay Şirəliyev Azərbaycan səhiyyəsini elə bir günə salıb ki, elə bir vəziyyətə salıb ki, insanlar artıq çörək tapmaq yox, artıq köhnə paltarlarını satışa çıxartmaq məcburiyyətində qalır. Və mən yenə də bildirəm, mənim bu aksiyamdan sonra qan üstündə mənim anama hər hansı bir şey olarsa, anam ölərsə, birbaşa onun məsuliyyəti Azərbaycan Respublikasının prezidenti İlham Əliyev daşıyır. Çünki o İlham Əliyev ki, bu yarıtmaz səhiyyənin başına gətirdiyi Oktay Şirəliyevin bugünkü səhiyyə qoyduğu qiymət və bugünkü səhiyyəni sıfırın altına salmağıdır. Azərbaycan səhiyyəsi dünya ölkələri arasında sıfırıncı vəziyyətə düşüb. Buna səbəb Oktay Şirəliyevdir. Nəyə görə Oktay Şirəliyevdir? Özünüz də görürsünüz ki, İran yollarında İrana gedən xəstələrin sayı, Türkiyəyə gedən xəstələrin sayı, xarici ölkələrə gedən xəstələrin sayı günbəgün artmaqda, çoxalmaqda davam edir. Buna səbəb Oktay Şirəliyevdir. O Oktay Şirəliyev ki, axşama kimi araqlar içib, vodkadan içib, bəlkə də axşama kimi yatır. Onun Azərbaycan səhiyyəsinə xəbəri yoxdur. Azərbaycan həkimi xəstəxanalarda dilənir. Dilənir. Mən bir jurnalist kimi bunu neçə aylardır müşahidə edirəm ki, Azərbaycan həkimi Azərbaycan səhiyyəsində dilənir. Azərbaycanın tibb bazarları 1 manatdan ötənib bir-birinlə axşama kimi xəstəxanalarda saç yolmasındadır, qırğına çıxıb. Buna səbəb nədir? Oktay Şirəliyev Azərbaycan dövləti. Bunun hamısı ölkədəki korrupsiyanın başlanğıcından xəbər verir. Ölkədə korrupsiya, rüşvətxorluq tüğyan edir. Hətta səhiyyə sistemində bu açıq-aşkar formada təzahür etməkdədir. Ona görə mən etiraz edirəm. Dünən getmişəm qanun üstünə, trombosit üçün anam onkoloji xəstəlikdən əziyyət çəkir. Getsəz onkoloji xəstəxanaya, inanırsınız bəlkə də onkoloji xəstəxanaya girəndə insan dəhşətə gəlir ki, bu qədər ölkədə onkoloji xəstələr niyə görə sürünürlər? Açığı deyək sürünürlər, maddi imkansızlıqdan sürünürlər. Texniki baza sıfır vəziyyətdə, dərman preparatları yoxdur ölkədə. Getmişəm dünən trombosit üçün deyir ki, reaktivi Səhiyyə Naziri verməyibdir. Səhiyyə Naziri nəyə baxır? Adamın trombosit olmayanda daxili qanaxmalar başlayır. Daxili qanaxma nəyə gətirir? Çıxardır, ölümə çıxardır. Yaxşı, Səhiyyə Naziri Oktay Şirəliyev hardadır? Araq vurmaqdadır. Vodka vurur, araq vurur, yatır orada. Dəfələrlə, sosial media üzərindən çıxışlarım olubdur ki, ölkədə səhiyyə sistemi insanları öldürür, rüşvətxorluq tüyan edir, pis vəziyyətdədir səhiyyə sistemi. Ancaq bugünə kimi heç bir reaksiya olmayıbdır. Mən bir dənə əlavə bir şey deyim. Qan, deməli, Respublika xəstəxanasında diyaliz şöbəsi var. Diyaliz şöbəsində hər xəstədən günə 3 manat pul alınır. Hər xəstədən, hər siyansa. Bu da ayda eləyir, 30 gündə 20 gün. Nə məqsədlə alırlar onu? Onu heç nə, mən sənə xidmət elədim. Mən sənə iğnə vurdum, dərmanımı vurdum. Diyalizi qoşdum, ona görə alırlar. 3 manatdan yaxşı qutar. 3 manatdan, bir üstə gəl həkimin aylıq pulu var, 30 manat. 150 manat birinci qrup əlində pul verirsən, ay İlham Əliyev. O yeməyinə versin, dərmanına versin, yoxsa sənin iç günə qoyduğu səhiyyədə camatı dolandırsın. Sən niyə həkimə bu pulu vermirsən ki, həkim dilənməyə məcbur qalır? Və mən, belə deyək, burada bu xəstələrə əlcək verilir, deyəliyiz üçün. Əlcəyi, binti, onun hamısını xəstələrə alındırılır Respublika xəstəxanasında. Deyirlər ki, invertar yoxdur, yəni verilməyibdir. Qanun üstündə Allahın pambığı verilmir. Halbuki axşama kimi İlham Əliyev led kəsir, pambıq düzəldir, nə bilim, ölkəyə pambıq belə gəldi, pambıq belə gəldi, tarlalar gəzir. Hansının pambığı sənin, niyə səhiyyəndə pambıq yoxdur? Mən niyə, düz deyək, onun miqdarı bir şey deyil. 30 qəpi niyə verib xəstə pambıq almalıdır, xeyr ola. Xeyr ola İlham Əliyev, hansı sənin inkişafın, hansı sənin siyasətin. Mən bilirəm ki, mən bu çıxışdan sonra mənə həbs eləcəklər. Mən aparıb tutub basacaqlar içəri, qoy tutsunlar, mənim heç dünya vecimə deyil. Mən ən azından biləcəm ki, mən bu inqilabımla öz anam ölsə belə neçə anaları xilas eləmiş olacaq. Bütün xəstələrə qarşı bu münasibətdir. Bəli, dünənlərin bir dənə episod danışım sizə. Dünən qan üstündə idim, anama ximiya verilirdi. Ximiya?
Ximiya, bəli, ximiya yox, ximiya terapiya. Ximiya terapiya. Həmən vaxtı bir nəfər Zaqataladan gəlmiş, kimsəsiz oğlu 8 manata afsan işləyən bir qadının başına açdıqları oyundan danışacağam mən sizə. Adama qan lazımdır. Qan kağızı yoxdur, donor tapa bilmir. Düşmüşəm aşağı, deyirəm ki, bu adama bir qan verin, ölür. Deyir ki, mənə deyirlər ki, sənin nəyin lazımdır? Necə nəyin lazımdır? Mən insan deyiləm. Mən vətəndaşam. Bəli, birinci mən vətəndaşam. Adam görürəm ki, ölür. Mən necə ona səssiz qala bilərəm? Mən bir vətəndaşam. Mən həmin həkimə dedim ki, sən bu xələti özünlə, o cibinə doldurduğun iki dənə də cib qoyduğun xələti, pul ki doldursunlar. O xələti özünlə o tərəfə aparacaqsan, o dünyaya aparacaqsan, apara biləcəksən, o yarım metr kəfən lazım olacaq, üç o da qismət olacaqsa ya olmayacaq. Mən ona bir güclə qan aldım, verdim həmin adama. Çox bərbat vəziyyətdədir. Gözümün qabağında qan üstündə 95 manata qan satılır. Nazir nə gəzir? O kresloda yatmalıdır o. Nə gəzir də? Ölkəyə yeni nəfəs gəlməlidir. Gələ deyirəm. Sovetin vaxtından ximiya, terapiya kursları var. Onlar tətbiq olunur. 21-ci əsrdə ay millət, bilin onu. Görün hansı əsrdə biz yaşayırıq. Avropa ölkələrində, mən özüm Avropada yaşamışam. Az da olsa yaşamışam. Avropa ölkələrində yeni nəsil texnologiyalardan istifadə olunur. Hələ bunlar ximiya terapiyanı onda heç düz əməl eləmirlər. Başdan yetdirirlər, verirlər, gedir. Mən yenə deyirəm, mən ölkədəki səhiyyə sisteminə etiraz edirəm və ölkədə nəyinsə dəyişməyini istəyirəm. Bu hətta bu çıxışım mənim anamın ölümə belə səbəb olsa belə. Bu çıxışım mənim tutulmağıma səbəb olsa belə. Həbs olunmağıma səbəb olsa belə. Mən bu aksiyanı davam elətdirəcəm. Ölənə qədər bunu davam elətdirəcəm. Anam ölsə belə həbsdən çıxıb yenə də bu aksiyanı davam etdirəcəm. Və ölkə səhiyyə sisteminin bu gündə olmalıdır. Hər kəsə mənim aksiyam bu qədər satıram. Satıram ki, mənim anamın valideçini zəkər, bir iki dənə nəsli təmin edir. Evdə olan budur. Bir də bu gördüyümüz Türkiyədən bir dostumuzun mən aldığı kostumdur. Bunu da satıram. Sarışqamı da satıram. Satıram. Lazım gələsə şalvarımı da satacağam. Çünki Oktay Şirəliyev ölkədəki səhiyyə sistemini rüşvətxor vəziyyətinə gətiribdi. İnsanlar şalvarı siz də məni bağışlayın. Alt paltarını satmağa məcbur qalıb düşü. Mən satıram. Paltarlarımı satıram. Gəlin. Evdə işlənmiş paltarlardır. Anam xəstədir. Oktay Şirəliyev. Oktay Şirəliyevin Azərbaycanın pulu yoxdur dərman almağa. Mən satıram hər şeyimi. Olanların budur, onu da satıram. Vəziyyətə düşdüm əyinlə. Çünki mən indiyənə kimi mücadilə aparan insan olmuşam. Artıq dirənmişəm mən. Məni bu vəziyyətə gətirən Azərbaycan Respublikasının yaratmaz səhiyyəsidir və başda Doktor Şirəliyevdir. Paltar var 1 manata. Kim istəyir? Siz artıq onlar bilir ki, hansı hoqqalardan çıxır. O kabinetlərdə nə hoqqalardan çıxırlar. Onun hamısını yaxşı bilirlər. İnsanlara oturub kabinetdə lazım deyil. İnsanların ayağına getmək lazımdır. İnsanların yanında olmaq lazımdır. Paltar satıram, paltar! İstəyən var? Oktay Şirəliyevin həkimlərinə yedizdirməyə paltar satıram. Təsəvvür edin ki, mən bir jurnalist kimi hüquqlarımı tapdalanır, hüquqlarımı tapa bilmirəm. Gör, sadə vətəndaşın başına bunların oyunu açır, ey millət! Başa düşün bunu! Başa düşün, görün sizlərin başlarına oynasınlar. Mən bir jurnalist olaraq bu ölkədə hüquqlarım pozulur. Hüquqlarımı qazana bilmirəm, tapa bilmirəm. Hüquqlarım hər gün tapdalanır. Gör sizlərin başlarına oynasınlar bu ölkədə. Gör sizlər nə qədər alçalırsınız. Gör sizlər nə qədər alçaldırlar. Gör sizləri nə vəziyyətə satırlar. Mən buradan Mübariz Məsimova səslənirəm, ona xahiş edirəm. Mən Azərbaycan səhiyyəsinə inanmıram. Azərbaycan səhiyyəsinə güvənmirəm. Azərbaycan səhiyyəsi mənim anamı öldürəcək, bunu bilirəm, əminəm. Ona görə də mən xalqın qeyrətli oğlanlarına səslənirəm. Mübariz Məsimovdan səslənirəm ki, mənim anamın müalicəsini Türkiyədə etdirməyinə mənə köməkliyə eləsin. Mən Azərbaycan səhiyyəsinə tüpürmüşəm. So, bu qədər. Gördüyünüz kimi səhiyyədən heç kim gəlmədi, heç kim çıxmadı. Çünki onlar kim olduqlarını, nə olduqlarını artıq cəmiyyət gözəl bilir. Bu cəmiyyət bunların kim olduqlarını yaxşı bilir. Yəni bu qədər. Artıq yəni hər şey məlumdur ortada, göz qabağındadır. İnsanların reaksiyalarından da bunu sezə bilirsiniz. Hamınıza təşəkkür edirəm gəldiyinizə görə, dəstək verdiyinizə görə. Çünkü
Çünki bunlar insan qətlamıdır. İnsan qətlində fərman verən canilərdir. Hipokrat and içmiblər bunlar. Oğraşdıq and içiblər. Qan səndə and içiblər. Çıxmayacaqlar. Çünki zibillərini bilirlər niyə çıxmırlar. Nə istəyir bu yolda sən? Qardaş, mənim anam onkoloji xəstədir. Bax, artıq ölmək üzrədir. Hə, Allah şəfa versin. Anama trombosit lazımdır. Gedirəm qan üstünə. Deyirlər ki, trombosit üçün reaktiv yoxdur. Niyə yoxdur? Səhiyyə naziri hara baxır? Aparam, mən də dializ xəstəsidir. Dializ. Mən bir jurnalist kimi ölkədə haqqımı ala bilmirəmsə. Gör sadə vətəndaşlar nə görür. 50 dəfə. Hər gün eləyirəm müraciət, hər gün eləyirəm. Sosial şəbəkələrdə bütün günü çıxış eləm, oxta istiklərəyə və səslərləm. Niyə cavab verdilər heç kim? Nəyə görə? Bu qoca kaftlar nə gəzir? Niyə ölkə prezidenti bir fərman vermir ki, bunu rədd edəsin, cəhənnəm eləsin burada? Bir dəfə səhv. Cavan nəsil gəlsin, yeni nəsil gəlsin, yeni nəfəs gəlsin ölkədə səhiyyə. 80-ci illərin kimyoterapiyası eləyirlər. Quran 2-221. Əraziyə polis daxil oldu, anladım. Fəlakətdir bu. Ay yoldaş. Gedib tuvalında da təkrar. Təkrar deyəndə nə olur şimdi? Deyə də bizdə bir sizə kömək edəyəm. Valla, mən səhiyyə nazirinə kömək edə bilərsiniz. Mən otaqda qaldım. Burada qəbul yoxdur. Yox, mən səhiyyə zorundayım. Qəbul o deyil, otaq qapı açıqda oradır. Qəbul yox, bura buranın şey remont gedir. Buranın bağlı gedir. Rev oradadır. Polis vətəndaşdır. Yox, açıq gözləri bağladı. Allah da mən bu bəyəxlərin burada söz soruşdum. Soruşdum uşaqlar. Hə, soruşdum. Bəyəx söz soruşdum. Bax, özlərini də bağladılar. Bəli, təsəvvür edin. Mən polis səhvində orada bilmələr sizə qəbul edəcək. Müraciət edəsiniz. Problem yoxdur. Və hamınızdan da xahiş edirəm ki, 20-ci polis bölməsində 20-ci polis bölməsinə gələsiniz və hadisələrin necə baş verdiyini həqiqətən mənə kömək olunacağını və yaxud da olunmayacağını izləmək üçün hər birinizi dəvət edirəm.